Dostlar, yenidən xoş gördük hər birinizi. Növbəti 8-ci sınaqla qarşınızdayım. İlk olaraq yenə ənənəvi olaraq dinləmə suallarından başlayacağıq. Dinləmə suallarımız və ümumiyyətlə digər sınaqlarımızın da hər birini buraxılış sınaq qrupumuza qoşularaq əldə edə bilərsiniz. Bəzi dinləmələrdə və bəzi testlərdə nümunələri tam olaraq burada yerləşdirirəm, amma bütün yerdə qalan belə deyək, sınaqların tam forması, PDF forması, dinləmə forması hamısı buraxılış qrupumuzdadır. Yazıb soruşan şagirdlər olur. WhatsApp buraxılış qrupumuza qoşularaq bu PDF-ləri və dinləmələri tam şəkildə əldə edə bilərsiniz. Bu dəfəki mətnimiz xarici dili öyrənmək, onun bizə təsiri, müsbət amilləri haqqında danışırıq. Və birinci sualımızda what is the passage mainly about mətn nə haqqındadır ki, burada da məhz doğru cavabımız bizim C variantı olacaq. Benefits of learning languages, yəni dillər öyrənməyin faydaları. İkinci sual, which statement is true according to the passage, hansı fikir mətnə görə doğrudur? A variantında learning languages weakens memory yazıb, yəni dillər öyrənmək yaddaşı zəiflədir. Bu əlbəttə ki, səhv cavabdır. Only students need languages. Yalnız tələbələrin dilə ehtiyacı var. Bu da yanlış cavabdır. C variantı language learning provides brain activity. Dillər öyrənmə beynin aktivliyini, fəaliyyətini təmin edir və məsələ burada da doğru cavabımız C variantıdır. D variantında it has no effect on careers, yəni onun karyeraya təsiri yoxdur, amma mətndə biz bunun tam tərsini eşidirik. Və Y variantında da traveling becomes harder with foreign languages, dillərlə, xarici dillər ilə səyahət daha da çətin olur, amma tam tərsinə bu bizim üçün daha asanlaşır, belə deyək. Üçüncü sual, complete the sentence sualıdır. Burada international companies, yəni beynəlxalq şirkətlər. A variantında avoid multilingual workers, çox dilli işçiləri qəbul eləmirlər, rədd edirlər. Bu yanlış cavabdır əlbəttə ki. B variantında prefer employees with one language, bir dilli işçiləri tərcih edirlər. Bu da yanlış cavabdır. Burada yenə cavabımız C variantıdır bizim və doğru cavab burada value people who knows languages, yəni dillər bilən insanları qiymətləndirirlər. Deny communication skills, ünsiyyət bacarıqlarını rədd edirlər və Y variantında da don't work with foreigners, əcnəbilərlə işləmirlər və D və Y variantları da məhz yanlış cavablarımızdır. Dördüncü sualda bizdən write one adjective describes the word brain. Brain sözünü təsvir edən bir sifət yazmalıyıq. Əlbəttə ki, mətnin içərisindən yazmalıyıq. Və mətnin içərisindəki ifadə, dostlar, more active hissəsidir. Biz bunu elə adi dərəcədə də, yəni active olaraq da yaza bilərik, more active olaraq da yaza bilərik. Əsas odur ki, active sözünü sifət olaraq vurğulayaq. Sual 5, yenə complete the sentence şərtidir. Burada language learning also increases self-confidence. Yəni dil öyrənmək həmçinin özgüvəni artırır. When, nə zaman ki, people can express their thoughts in another language. Yəni insanlar öz fikirlərini başqa dildə ifadə edəndə, əlbəttə ki, özgüvənləri də artmış olur. Dostlar, bu mətndə verilən bir hissədir və biz bunu bir növ özümüzdən yox, məhz mətndə verilən formada tamamlamamız lazımdır və buradakı cümlədə people can express their thoughts in another language şəklində tamamlanmalıydı. Və dinləmənin son sualı, bir sual verilib bizə burada. Biz bu suala da yenə mətnə əsaslanıb cavab yazmalıyıq. Why is learning a foreign language considered a valuable skill despite the time and effort? Yəni, vaxt və cəhddə baxmayaraq, nəyə görə dil öyrənmək vacib, dəyərli bir bacarıq hesab edilir. Və bunun da nəticəsi, daha doğrusu cavabı, dostlar, because of personal and professional life, yəni şəxsi və professional həyata görə cavabıdır. Yəni, bu bizim yenə deyirəm, şəxsi fikrimiz yox, mətndə verilən
bir cavabdır. Dostlar, davam edirik qrammatik suallarımızla. Sual 7-də elə ilk olaraq diqqət edirsinizsə, bizim şərtimiz burada incorrect şərtdir. Yəni, yanlış cavab axtaracağıq biz burada. Bu bir mübtəda xəbər uzlaşması testidir. Birinci variantda and bağlayıcısı var və and olan nümunələrdə bizim xəbərimiz cəmdə olmalıdır. Və burada da provide məhz elə cəm xəbərdir ki, feilin sonunda SES olanda biz onu cəm xəbər daha doğrusu tək xəbər hesab edirik. SES olmadıqda isə feillər cəm xəbər kimi istifadə olunur. Və birinci nümunə düzgün cavabdır. 2-də yenə and var, amma bu dəfə xəbərimiz isdir və ona görə 2 səhv cavabdır. 3-cü nümunədə of var. Oflu birləşmələrdə biz ofdan əvvələ baxırıq, yəni iç sözünə baxırıq və iç də tək xəbər tələb edən əvəzliklərdən biridir. Amma buradakı xəbərimiz study yenə birdəki provide kimi cəm xəbərdir. Studies olsaydı tək olardı S-lə bir yerdə. Və sonuncu, 4-cü nümunədə yenə söz önü var, in var. Söz öndən əvvəl flowers cəmdədir, xəbər v, o da cəmdədir və 4-cü cavabımız da düzgündür. 1 və 4 düzgündür dostlar, 2 və 3 yanlış cavabdır. Bizdən də məhz yanlış cavabları istədiyinə görə 7-ci sualımızın cavabı D variantı olur. Sual 8-ə baxırıq. Burada bir article sualı çıxır bizim qarşımıza. Və birinci tərəfdə diqqət eləsək, dostlar, place sözü işlənibdir və place sayılan tək isimdir. Sayılan tək ismin qarşısını biz boş qoymamalıyıq, artiklesız qoymamalıyıq. Ona görə A və D variantlarını silirik. Çünki onların birinci tərəfi boşluqdur. İkinci tərəfdə isə dostlar, president sözü var. Və ümumiyyətlə president, king, queen bu tip ölkələrdə tək olan anlayışları biz hər zaman Z artiklı ilə işlətməliyik. Və məhz bu səbəbdən də elə testimizin doğru cavabı B variantı olacaq. Birinci tərəfdə də Z işlətməyimizin bir səbəbi var. Çünki burada söhbət konkret bir yerdən gedir. Hər hansısa bir yerdən getmir. Ona görə biz is a place yox, məhz Z place olaraq qeyd edirik. Gerçi buna baxmağa artıq ehtiyacca qalmır. Çünki ikinci tərəfdəki president Z tələb eləyir deyə birinci tərəf avtomatik olaraq B variantı oldu. Sual 9-a baxırıq. Yenə bir kompleks object testidir. Testin şərtindən bunu anlamamaq olar. Amma testdəki söz sırası ardıcıllığına baxsaq, feil tamamlıq, feil ardıcıllığı bizə mürəkkəb tamamlığı verir və bu səbəbdən də anlaya bilərik ki, burada bizdən məhz bu mövzu çərçivəsində bir cavab tələb olunur. Və verilən sözümüz persuade sözüdür. Persuade bizim 3-cü qrup, yəni to ilə işlənən feillərimizdən biridir. Ona görə C variantını, Y variantını və D variantını silirik. Bunlar to ilə işlənməyibdir. A və B variantları qalır. A variantında da dostlar, he tamamlıq funksiyasında işlənə bilən bir əvəzlik deyil. He şəxs əvəzliyi olaraq adlı halda mübtada kimi işlənən bir əvəzlikdir. Yəni, biz onu feildən əvvəl işlədirik. İki feilin arasında tamamlıq kimi işlədə bilmərik. Və doğru cavabımız məhz B variantı olur. Diqqət edirsə, burada da biz əvəzlik olaraq məhz him əvəzliyindən istifadə etmişik. Sual 10 ilə davam edirik. Complete the sentence. Complete the sentence testlərini demək olar bundan əvvəlki sınaqların hamısında sizlə işləmişik və şərt olaraq da ən önəmli şərti qeyd edirik ki, burada variantda, yəni budaq cümlədə verilən cavablar mübtada xəbər ardıcıllığında olmalıdır. Biz burada sual cümləsi quruluşu istifadə edə bilmərik dostlar. Və Y variantına baxsaq, daha doğrusu D variantına baxsaq, burada was keçib Z-nın qarşısına və bu sual cümləsi quruluşu yaradıb. Eyni strukturu biz digər variantlarda görmürük. Digər variantları mübtada xəbər ardıcıllığı kimi istifadə edə bilərik. Daha sonra ikinci şərtimiz, burada istifadə edə biləcəyimiz şərt odur ki, əgər şərtdə verilən cümlə keçmiş zamandadırsa, budaq cümlə də mütləq şəkildə keçmiş zamanda olmalıdır. A variantında recognizes, diqqət edirsə, SES-dən present simple-dir, indiki zamanda silirik. Daha sonra eyni şəkildə C variantında Z produce də indiki zamandır, bunu da silirik. Və Y variantında da are, to be-nin indiki zaman formasıdır və yanlışdır. Doğru cavabımız məhz burada B variantı olur. The city museum mübtədadır, was xəbərdir. Mübtada xəbər ardıcıllığına riayət eləmişik və was da keçmiş zamandır, keçmiş üstəgəl, keçmiş qaydasına da riayət eləmişik. Əlavə olaraq dostlar, bu mövzuda sizin qabağınıza çıxa bilər ən çox işlənəcək qaydalar when və what time
nümunələrindən sonra indiki bitmiş zamanlar, yəni have has-dən istifadə etməməlisiniz və ask, want to, now, wonder feillərindən sonra da that bağlayıcısından istifadə etməməlisiniz. Sual 11-ə baxırıq. Burada bizdən şərtdə uncountable nouns, yəni sayılmayan isimlər istəyir. A variantında dostlar idea sayılan isimdir, diqqətli olun. Job, idea, impression, accident, problem sözləri məhz sayılan isimlərdir, bizi çaşdırsa da. B variantında hand sözü sayılandı. C variantında wall sözü sayılandı. Və Y variantında isə bütün sözlər sayılandı və bunları silirik. Doğru cavabımız D variantıdır. Information, advice, music və sport sözləri məhz sayılmayan isimlərdir. Daha sonra dostlar davam edirik 12-ci sualla. Burada bir əmr cümləsi görürük. Drive, feillə başlayan, birbaşa feillə başlayan cümlələr əmr cümlələridir. Və dostlar, əmr cümlələrində belə bir şərtimiz var idi qaydamızda da ki, əgər cümlədə xitab işlənməyibsə, biz qayıdış əvəzli olaraq həm yourself-dən, həm də yourselves-dən istifadə edə bilərik. Və bu testin də cavabı məhz 3 və 4 olur. Yəni doğru cavabımız A olur. Əgər xitab olsaydı, xitabın təkdə və ya cəmdə olmağına görə qərar verəcəkdik. Tək xitabla yourself, cəm xitabla yourselves-dən istifadə edəcəkdik əmr cümlələrində. Xitab olmadıqda isə hər iki variantdan eyni şəkildə istifadə etməmiz mümkündür. 13-cü sualla davam edirik. Burada qarşımıza zaman testi çıxır və diqqət edirsə burada bir while var, hansı ki bu bizə uzlaşma testi olduğunu göstərir nümunənin. Və dostlar, uzlaşma testlərində mən həmişə ipucu olaraq istifadə edirəm və bildirirəm ki, bağlayıcının sağında gələcək zamanlardan, yəni will və would-dan istifadə edə bilmərik. Burada gəlçona aid bir variantımız yoxdur. Və bir də üstəgəl have has ilə olan bitmiş zamanlardan istifadə edə bilməzsiniz. Məhz bu səbəbdən biz testimizin D variantındakı has pushed variantını silə bilərik. Amma yerdə qalan variantlar arasında artıq biz zaman uyğunluğuna və yeri gəlsə mübtəda xəbər uzlaşmasına diqqət eləməli olacağıq. Məsələn, biz Y variantına baxırıq. Y variantında talked və had hər ikisi keçmiş zamandır. Bu variant qalsın, birazdan buna qayıdacağam. C variantında da were talking keçmiş, had də keçmiş, bu da qalır. B variantında are talking indiki, push indiki, bu da qalır. A variantında were talking keçmiş, push keçmiş, bu da qalır. Yəni test sizi çaşdıra bilər. Lakin dostlar, bir dənə belə bir məsələ var və bunu sizin üçün burada qeyd edirəm. Baxın, while bağlayıcı olan nümunələrdə biz past perfect-dən, yəni had üstəgəl verb strukturundan istifadə etməməliyik. Birinci sizə bax bir ipucunu verim. Ona görə Y variantındakı had pushed və C variantındakı had pushed variantlarını ixtisar edirik. Bu sadəcə while-a aid bir xüsusiyyətdir. Bax, nəzərinizdə qalsın. Topuldakı testlərdə də buna aid nümunələr var. A və B variantları qalır. Və dostlar, ikinci məsələmiz də somebody'dir ki, somebody törəmədir və əvvəlcikdən də bilirik ki, törəmələrin xəbəri təkdə olmalıdır. Amma B variantında push cəm xəbərdir, hansı ki orada pushes olmalıydı. Ona görə bu variant da yanlışdır və 13-cü sualda doğru cavabımız məhz A variantı olur. Dostlar, davam edirik 14-cü sualla. Burada modal feil testi çıxır qarşımıza və ilk ipucu olaraq diqqət edirsinizsə, yuxarıda nöqtələrdən sonra to gəlib. Ona görə biz A variantındakı could, C variantındakı should və Y variantındakı must variantlarını silirik. Çünki bunlar to ilə işlənə bilmirlər. Və bonus olaraq da diqqət edirsinizsə, burada had given keçmiş zamanda bir ipucu verilib bizə və bunun da davamı keçmiş zaman olacağını nəzərə alsaq, məhz doğru cavabımız D variantı olur. Tərcümə ilə də yoxlayaq bunu. And had given us good directions. And bizə yaxşı istiqamətlər verdi. And və we were able to find her house. Və biz onun evini tapa bildik. B variantı həm də inkar cavabdır. Heç məna olaraq da uyğun gəlmirdi. Zamana baxmasaydıq belə məna ilə də uyğun gəlməyəcəkdi. Amma zaman faktoruna da modal feillərdə mütləq şəkildə diqqət etməliyik. Növbəti mövzumuz, növbəti testimiz 15-ci sual passive voice, məchul növ çıxır qarşımıza. Və burada diqqət edirsə cümlədə verilən road keçmiş zamandır, past simple'dır və past simple-da bizə ya was ya da were ilə bir cavab lazımdır. A variantında had been verilib, B variantı qalsın, C variantı was'dur qalsın, D-də yenə had been-dir.
Və Y variantında isə ümumiyyətlə to be yoxdur və bu da yanlış cavabdır. Biz B və C variantları arasında qalırıq və əvvəlki sınaqlarda da xatırlayırsınızsa sizə bildirmişdim ki, sual cümlələrində what do you want deyə bir ardıcıllığımız var. Yəni söz sırasına riayət edərkən o what do you want-dakı sözlərin ardıcıllığı ilə sual cümləsini müəyyən eləməmiz lazımdır. Və bu quruluşa da uyğun gələn cavabımız C variantıdır. Bax, diqqət eləsəz, what, yəni birinci sual sözü, sonra do, köməkçi feil, sonra you, sonra da want. Yəni, sual sözü, köməkçi feil, mübtada xəbər, ardıcıllığımız bu formada olmalıdır və cavab 15-ci sualda məhz C variantı olur. Sual 16 ilə davam edirik. Bir preposition testi, söz önlü testi çıxır qarşımıza. Birinci nümunədəki dostlar, a small piece of, ümumiyyətlə, a piece of ifadəsini biz hələ ta noun mövzusundan bilirik və birinci tərəfə biz of əlavə eləyə bilərik. Və deyir ki, tərcümə ilə də baxsaq, she tore off a small piece of paper. O, balaca bir kağız parçasını cırdı, a piece of paper, wrote a note on it. Onun üzərinə bir not yazdı. Yəni, nəyin üzərinə? Kağızın üzərinə. On it üzərində. Və davamında da passed it to her friend və onu dostuna verdi. Burada cavab D variantı olur. Burada pass feilini biz give feili ilə də sinonim kimi qəbul edə bilərik və give-də də give me olur, amma give it to me şəklində ifadəni işlədə bilirik. Gəldik 17-ci suala. Burada interrogative word, sual sözü çıxır qarşımıza. Nöqtələrdən sonra furniture sözü işlənib. Furniture sayılmayan isimdir. Ona görə məsələ birinci variantdakı how many-ni silirik. How many cəm isim, ümumiyyətlə many cəm isimlərdən işlənir. Daha sonra dostlar, ikini də silirik. Şagirdlərin ən çox səhv elədiyi hissələrdən biridir bura. Hansı ki, how sözündən sonra biz isim işlədə bilmərik. How zərfin necəliyini bildirən bir sual sözüdür. Və eyni şəkildə how long da burada zərf sualıdır. Onu da biz isimlə işlədə bilmərik. Əlimizdə iki variant qalır. How much və what kind of. Bunlar məhz təyinin suallarıdır. Məhz isimlə işlənmək üçün var olan suallardır. Və elə doğru cavabımız da D variantı olur. Və 18-ci sual bu make-up sentence sualıdır. Və burada bizim doğru cavabımız dostlar D variantıdır. Və cümlənin söz ardıcıllığı belədir ki, let me come with you tomorrow. Let me come-ı bir əmr cümləsi kimi düşünün, həm də complex object, mürəkkəb tamamlıq ardıcıllığı ilə də düşünə bilərsiniz. Let me come with you tomorrow. Yəni deyir ki, qoy sabah səninlə gəlim. Tərcüməsini bu formada anlaya bilərsiniz. 18-ci sualın da cavabı D variantıdır. Sual 19, definition sualı çıxır burada qarşımıza. Burada birinci sözümüz manage sözü idarə eləmək mənasındadır. Və buna uyğun gələn cavab da bir də məhz C variantıdır ki, burada biz to succeed in controlling or dealing with something, yəni nəyinsə idarə edilməsində uğur əldə eləmək, manage idarə eləməkdir, bir C olacaq. İkinci sözümüz expect gözləmək, zənn eləməkdir və buna uyğun gələn cavab da A variantıdır ki, to believe that something will happen, yəni nəyinsə olacağına inanmaq, bilmək, zənn eləmək mənasındadır. 2-yə A variantı uyğun gələcək və sonuncu, üçüncü sözümüz reduce, azaltmaqdır. Buna da diqqət edirsə B variantında to make something smaller, yəni nəyinsə azaltmaq belə deyək və bu da B olacaq. Doğru cavab C-A-B ardıcıllığındadır və cavabımız C variantıdır. 20-ci sual bir sifət, zərf mövzusuna aid sualımızdır. Burada ilk hissədə diqqət edirsinizsə Z artiklı var və bu məhz sifətin üstünlük dərəcəsində işlənən bir əlamətdir, belə deyək. Və birinci tərəfə də sifətin üstünlük dərəcəsində olan sadəcə C variantı var, safest sözü. A variantındakı most safe də sizin üçün düzgün kimi görsənə bilər, amma nəzərə alsaq ki, safe sözü az hecalı sözdür. Biz onun üstünlük dərəcəsini most-la yox, məhz est ilə düzəltməliyik. Bu səbəbdən də cavabımız C variantı olur. Və son iki qrammatik sualımız, sual 21 bağlayıcı sualıdır. Bu bir tərcümə sualıdır və tərcümə ilə də bizim burada doğru cavabımız məhz 21-ci sualda dostlar B variantı olacaq. As soon as, baxaq tərcüməyə. As soon as the girl saw her mother, qız anasını görən kimi she stopped crying. O ağlamağı dayandırdı.
və cavabımız B-dir burada. A və D variantları onsuz da eyni bağlayıcılardır, tərcümələr də eynidir. Elə bu səbəbdən də ikisini də ixtisar eləmək olardı. C və Y-nin isə tərcüməsi mənası bu cümləyə uyğun gəlmir. Və gəldik sonuncu 22-ci sonuncu qrammatik sualımıza. Bu sualla bağlı öncəki sınaqlarımızda da xatırlayırsınızsa bir qeydimiz olmuşdu və burada da on söz önüsü var. Söz önüdən sonra biz gerund işlətməliyik. Gerund da feilin məhz ing sonluqlu nümunəsidir və bu səbəbdən də 22-ci sualımızın cavabı A variantı olur. Və dostlar, keçid edirik reading mətnimizə. Reading mətnimiz 23-cü sualdan etibarən başlayır. Bu dəfəki mətnimiz kamera haqqındaydı. Onun bir növ belə deyək, yaranmasından başlayır və sonrakı hissələrdə də məhz belə deyək, fəaliyyətindən, yəni kamera nə işə yarayır, biz ondan nə üçün istifadə edirik, bu barədə bir mətn çıxır qarşımıza və 23-cü sualın cavabı da məhz what is the passage mainly about mətnə haqqındadır. Burada doğru cavabımız məhz C variantı olur. A device that records moments, yəni anları, xatirələri yaddaşa yazan cihaz. Məhz burada söhbət kameradan gedir. 23-cü sual C variantı olur. 24-cü sualda which statement is true? Hansı fikir doğrudur? Burada A variantında cameras are only used by artists. Kamera yalnız bir növ rəssamlar tərəfindən istifadə edilir. Bu əlbəttə ki, səhvdir. Cameras are no longer important, artıq vacib deyil. Bu da səhvdir. C variantı bizim burada 24-cü sualda məhz doğru cavabımızdır ki, cameras help record anytime. Kamera istənilən vaxtı qeyd etməyə kömək edir və D variantı cameras have never changed since past. Keçmişdən bəri kameralar heç dəyişməyib və Y variantı only professionals use cameras for emotion. Yalnız emosiyalar, hisslər üçün yalnız professionallar kameralarla istifadə edir və əlbəttə ki, bu da səhv cavabdır. D variantı da səhv cavab idi. Doğru cavabımız 24-də C oldu. 25-ci sualda isə cameras have become part of everyday life mainly because they. Kameralar bugün həyatımızın artıq bir parçasına çevriliblər və səbəb nə, niyə? Bu mətndə də qeyd olunur ki, artıq kameralar telefonlardadır və ona görə də bir gündəlik həyatımızın parçasına çevrilib və buna da uyğun cavab 25-də məhz elə A variantındakı cavabdır ki, are now included in most smartphones. Yəni artıq əksər telefonlara kameralar daxildir. Sual 26 ilə davam edirik. Dostlar, 26-cı sualda choose the correct variant, yəni düzgün variant tələb edəcək bizdən və burada elə doğru cavabımız məhz A variantıdır. Technology is important, but human creativity matters more. Texnologiya vacibdir, lakin insan yaradıcılığı daha vacibdir, yəni. Və məhz 26 doğru cavab elə A variantı olur. B variantında technology completely replaces human imagination. Texnologiya insan təsəvvürünü tamamilə əvəz edə bilir. Bu yanlış cavabdır. Photography depends only on camera quality. Şəkillər yalnız kameranın keyfiyyətindən asılıdır. Mətndə də qeyd olunur ki, burada əlbəttə ki, insan faktoru da var. Bu səhv cavabdır. D variantında technology has made photography meaningless. Texnologiya şəkilləri mənasız edir. Bu da səhv cavabdır əlbəttə ki. Və Y variantında da human skills are no longer necessary. İnsan bacarıqları artıq heç vacib deyil. Bu da yanlış cavabdır. Gəlirik 27-ci suala. Burada bizdən sinonim sözümüz investigation sözüdür və paragraf 2, yəni ikinci abzasdan olmalıdır bizim sözümüz. Diqqət edirsiniz, ikinci abzas məhz burada mətndə qeyd elədim, bu hissədən başlayır. Və uşaqlar, investigation sözü araşdırma deməkdir və bu sözün sinonimi də mətnin ikinci abzasında bax qeyd elədim, research sözüdür. Məhz research də araşdırma deməkdir. Sual 28-ə baxırıq. Burada which word from paragraph 3. Bu dəfə 3-cü abzasdadır bizim sözümüz. Bu dəfə definition sözünü, definition izahındakı sözü tapmalıyıq. Və burada doğru cavab a strong feeling such as happiness, anger or sadness. Yəni, xoşbəxtlik, qəzəb, üzgünlük kimi bir hiss is caused by a person situation. Yəni, insanın bir anına səbəb olan bir hiss.
Və biz bu sualın cavabını 3-cü abzasda axtaracağıq. Burada da doğru cavabımız dostlar emotion sözüdür, yəni elə emotion hiss deməkdir və 28-ci sualımızın da cavabıdır. Gəlirik 29-cu suala. Burada bir şərtdə verilən cümlə var. A camera is a powerful tool that. Biz bu cümləni dostlar mətndə tapıb, onun davamındakı cümlədə iki sözü sinonimindən əvəz eləməliyik. Və mətndə bu cümlə ilə mətnin birinci cümləsidir, diqqət eləyirsinizsə. Və biz o tool that hissəsindən sonraki, bax burada allows people to capture moments and preserve memories. Bax bu altından xətt çəkdiyim cümlədə iki sözü sinonimi ilə əvəz eləməliyik. Dostlar, burada allow sözünü let və permit sözləri ilə əvəz eləmək olar. Bu icazə vermək anlamına gəlir, çıxır. Capture normalda tutmaq, hətta işğal eləmək mənası da var. Burada isə anları saxlamaq mənasındadır, yəni bir növ qorumaq mənasındadır. Biz onun yerinə record, save sözlərindən istifadə eləyirik. Preserve də yaza bilərik dostlar. Sadəcə preserve burada cümlənin davam hissəsində var deyə mən onu orada əlavə etmədim. Daha yaxşı olar record və save sözlərindən istifadə edəsiniz. Moment on deməkdir. Biz burada experience sözündən istifadə eləyə bilərik. Çünki buradakı experience təcrübə yox da bir növ experience da burada bir növ o həmin an kimi, xatirə kimi istifadə oluna bilir. Və preserve sözünün əvəzinə isə keep, protect, retain, maintain, store sözlərindən istifadə etməmiz mümkündür. Amma mənim sizə tövsiyəm dostlar, bu hissədə kitabçanızda işləyərkən 3, 4, 5 neçə versiya tapırsınızsa qeyd eləyin. Amma ən sonunda yekun cavab kartınıza ən əmin olduğunuz 2 dənə sözü dəyişib yazmaqla yekunlaşdırın. Yəni çox dəyişiklik eləməyin. Çünki çox dəyişiklik çox da səhv eləmə ehtimalını artırmış olur, yaratmış olur. Yəni bu riskə getməyin. 2 söz sizə onsuz da tam şəkildə bal verir. Və dostlar, sonuncu 30-cu sualda yenə 3 cümlə ilə bir cavab yazmaq şərtimiz var. Şərt belədir, sual belədir daha doğrusu. During an important event, yəni vacib bir hadisə zamanı, vacib bir hadisə ərzində, do you choose to use camera for photos or to enjoy the moment? Yəni vacib bir hadisə zamanı siz şəkil üçün kamera istifadə etməyi mi tərcih edirsiniz? Yoxsa anı yaşamağı mı, andan zövq almağı mı tərcih edirsiniz? Yəni sualımız budur. Siz buna 3 cümlə ilə cavab yazmalısınız. Burada mən bu heç bir halda cavab yazmıram. Çünki bu hər kəsin şəxsi fikirləri olur. WhatsApp qrupumuzda müəyyən 3 cümlə ilə, 4 cümlə ilə cavablar qeyd edirəm. Əlbəttə bu mənim cavablarım olur. Şagirdlərin burada hər birinin cavabı fərqli olur. Amma burada əgər siz öz cavab versiyalarınızı rəy bölməsində qeyd eləsəz, mən sizin cavabınızın doğru olsa qeyd eləyəcəm, yanlış olsa da nələr yanlışdır, onu sizə bildirib növbəti nümunələrdə bu yanlışlarınızı düzəltməyinizə kömək edə bilərəm. Hər birinizə uğurlar arzulayıram. Növbəti 9-cu sınaqda görüşənədək.